Mən inanıram ki, hər şey yaxşı olacaq. Çiçəklər, ağaclar, təbiət yenə oyanacaq. Bütün çətinlikləri geridə qoyub, hər kəs yenidən ayağa duracaq. Bəlkə imtahandayıq, keçirik bir sınaqdan. Bəlkə Tanrı qəzəblənib, keçirdir bu cəzadan. Bəlkə də bizi səbəbkar. Axtarmayaq günahkar. Nə faydası bu bir qəsdən, ya ağılsız qəzadan? Düşünürəm, artıq dəyişməliyik. Yaşamın qədrini bilməliyik. Sadəcə əllərimizi yox, ruhumuzu təmizləməliyik. Qorxma, dərk et varlığını. Qoru sağlamlığını. Gəlin, hər kəs dua edək. Çətin yolu birgə keçək. Sevgi, inanıram ki, qalib sevgi olacaq. Mən inanıram ki, hər şey yaxşı olacaq.